Prezident İlham Əliyev Bosniya və Hersegovina'nın rəyasət heyətinin sədri xanım Jelka Tsianoviçlə görüşüb. Dövlət başçısı səfər zamanı iki tərəfli əlaqələrlə müzakirələr aparmaq üçün imkanların yarandığını deyib. Qonaq münasibətlərin yüksək səviyyədə olduğunu qeyd edib. COVID-19 dövründə və Bosniya və Hersegovina'da baş verən dağıntılar zamanı Azərbaycanın ölkəsinə göstərdiyi dəstəyi yüksək qiymətləndirib. Görüşdə iki ölkə arasında siyasi münasibətlərin çox yaxşı səviyyədə olduğu qeyd edilib. İqtisadi ticari əlaqələrin daha da gücləndirilməsinin, biznes dairələri arasında birbaşa təmasların təşviqinin vacibliyi bildirilib.